İyunun 26-sında Rusiyanın Sankt-Peterburg şəhərinin Osinovaya Roşa rayonunda pravoslav kilsədə yanğın baş verib. Məlumatı Rusiya mətbuatı yayıb. Səhər saatlarında başlayan yanğın kilisənin bütün ərazisini əhatə edib və tikilini tamamilə məhv edib. Zərər çəkənlər barədə məlumat verilmir. İlkin ehtimala görə kilisə qəsdən yandırılıb. Yanğının görüntülərini təqdim edirik. Сейчас я приеду уже. Я уже рядом. Брат, смотришь, наконец-то.